Oğuzda meşəli ərazidə ağac budayan 59 yaşlı kişi üzərinə iri budağın düşməsi nəticəsində ölüb. Hadisə rayonun Xalxal kənd inzibati ərazisinin yaxınlığındakı dağlıq meşəli sahəsində baş verib. Belə ki, rayon sakini 59 yaşlı Xanlar Nəbiyev meşəli ərazinin şabald ağacları olan sahəsində ağac budayan zaman iri budaq onun üzərinə düşüb. Xanlar Nəbiyev aldığı xəsarətlərdən hadisə yerində keçinib. Faktla bağlı Oğuz rayon prokurorluğunda araşdırılma aparılır. Mirqəmər Məsimova, İlkin Akifoğlu, Səs TV, Oğuz.